Süleyman Əhmədov 6. Xətai rayonu Süleyman Əhmədov küçəsinin sakinləri Azərbaycan Avtomobil Yolları İdarəsinə küçələrindəki yolun bərpası ilə bağlı müraciət etsələr də bu görüntülərə rəğmən artıq onlara yolun çəkildiyi cavabı gəlib. Xətai rayonu Enzeys qəsəbəsi Süleyman Əhmədov küçəsi 6-dır. Biz Azərbaycan Avtomobil Yollarına müraciət etdik ki, ərazimizə yeni asfalt çəkilsin. Bu küçə sonuna qədər, ondan sonra isə başqa küçə başlayır. Asfaltsızdır. Onlar müraciətində dedilər ki, 30 nəfər əhalinin imzası lazımdır. Daha doğrusu 5-10 nəfər demişdilər. Biz 30 nəfərin imzasını toplayaraq getdik, müraciət etdik və baxacaqlarını dedilər. Üstündən bir həftə, 10 gün keçəndən sonra isə dedilər ki, biz o əraziyə asfalt çəkmişik. Yəni, bitirmişik hal-hazırda. Bu, yəni, heç biz bu işdən baş açmadıq və bu hadisəni sizin işıqlandırmağınızı istəyirik.